Salam. Real TV-də Dilarə Əliyeva adına Qadın Hüquqları Müdafiə Cəmiyyətinin sədri, tanınmış hüquq müdafiəçisi Navella Cəfəroğlunun profilidir. Navella xanım, hər vaxtınız xeyir. Çox sağ olun. Real TV-də birinci dəfədir ki, görüşürük. Özdə çox əlamətdar bir ildə sizin üçün. Həm də nəzərə alaq ki, elə bu günlərdə Prezident sizi təltif etdi. Və fürsətdən istifadə edib həm təltif, həm də bugünkü bayram 8 mart Qadınlar Bayramı münasibətlə sizi təbrik edirik. Təşəkkür edirəm hamımızı. Bizi doğrudan da çox məmnun oldum sizin televiziyanıza gəlməyə. Çox rəğbətim var sizin verilişlərə baxıram. Bu mükafat doğrudan da sağ olsunlar kimin əməyi vardı. Bu mükafatı bizə verməkdə təşəkkürümü bildirirəm onlara. Amma mən ən çox böyük təşəkkürü mənlə işləyən xanımlara verirəm bu gündə. Bu orden bir mənim deyil. Bu orden Astara, Rəngkaran, Masallı, Zakatala, Balakən, Gəncə, Qazax, Kürdəmir, Göyçay, orada Xaçmaz, Qusar, orada işləyən mənim qadınlarımın ordenidir. Mənim cəmiyyətimin xanımlarının ordenidir. Onlara təşəkkürümü bildirirəm ki, onlar bu ordenə hamısı layiqdirlər. Yəni, mənə verilən orden onlara verilibdir. Bir də bilirsiniz, mən ən çox mənim böyüklərə təşəkkürüm, bizim mükafatım da, təşəkkürüm də baş komandan, ordumuz, bir də millətimizə. Bu 44 günlük müharibədə bu qələbəni bizə verən. Mən həmişə deyirdim ki, Allah mənə ömür ver, mən Şuşanın qayıtmasını görüm, mən Qarabağın qayıtmasını görüm. Bu ömrü mənə Allah verdi. Mən onun üçün də ən böyük mükafatım, ən böyük dəyəri mən baş komandan, millət, ordu onlara verirəm. Çünki o mükafatdan böyük mükafat mənim bu yaşadığım ömrümdə ola bilməz. Navella xanım, hüquq müdafiəçisi Navella Cəfəroğluya qədər kimyaçı Navella Cəfəroğlu da olub. Bəs niyə görə paralel davam etdirmədiniz fəaliyyətinizi? Bilirsiniz, nətəri, 88-ci illərdə siz bilirsiniz ki, başladı Azərbaycanda Milli Azadlıq Hərəkatı. O zaman partbiletlər qaytarılırdı. Biz birinci universitetdə indi partiyaçıydıq, partbiletlərimizi qaytardıq. Ondan sonra bu Milli Hərəkat başladı. Başa düşdüm ki, bu milli hərəkatda çoxlu qadınlar var idi, cavanlar var idi. Bu qadınları bir yerə yığıb, qadınlarla bir yerdə iş görmək. Onun üçün də elə 89-cu ildə rəhmətli Dilara xanımın, Dilara Əliyevanın, Profesor Dilara Əliyevanın başçılığı altında biz Qadın Hüquqları Müdafiə Cəmiyyəti yaratdıq. Bax, ondan başladı bizim belə işimiz. Aha, ondan başladı və siz kimyanı atdınız, daha belə quru desək, daha kəskin desək və gəldiniz hüquq müdafiəçiliyə. Bəli, həyələ oldu. Aha, bəs Navella xanım, bax, hüquq müdafiəçisi kimi başlayanda bir xanım üçün özdə həmin dövr 88-ci il, 89-cu il, yəni Milli Azadlıq Hərəkatının tüqan elədiyi dövr bir xanım üçün çətinlik yaratmırdı mı? Həm də nəzər alaq ki, siz texniki ixtisasdan gəlmişdiniz, humanitar. Çox çətin idi. 90-cı ildə Rus tankları bizim üstümüzə gələndə bir qrup qadın əllərində bayraq Səlyan kazarmasına getdik biz. Onda doğrudan da çox çətin idi. O bayrağı qaldırıb qadınlar, o bizim gənclər öləndə, o gəncləri, o tanklar bilirsiniz də o faciəvi gündə. Amma bizim qadınlar qorxmayıb o bayrağı götürüb getdi Səlyan kazarmasına. Axırda bizə bir şey gəldi ki, sizi orada qıracaqlar, o qadınların hamısını qıracaqlar, xahiş eləyirik qayıdın. Oradan qayıtdıq. Yəni, o qadınlarda olan azadlığa meyil, o qadınlarda olan o əzamət, o mərdlik, doğrudan da o zaman onları saxlamaq lazım idi. Onun üçün də heç bir balaca da fikirləşmədim, o qadın hərəkatını davam elədim. Navella xanım, ümumiyyətlə bir hüquq müdafiəçisi olmaq, yəni hüquq müdafiəçisi nə deməkdir? Yəni bu, belə deyək ki, əslində çox vacib bir termindir.
Amma buna sizin yanaşma tərziniz, Navella Cəfəroğlu'nun fərqli yanaşma tərzi bilirsiniz, necədir? Bilirsiniz, hər bir insana köməkli eləmək, əl uzatmaq, hər bir insanı azadlığa bıraxmaq, yəni bu da bizim deməli bizim işimizin ən mühüm bir addımı idi. İnsana öz hüququnu anlatmaq. Biz hələ belə işləmirdik. Biz bütün regionlarda, mənim bütün regionlarda qızlarım vardı. O qızların hamısına demokratiya nədir, insan haqları nədir, bunları öyrətmişik. Onları bütün dünyaya aparmışam mən. Bizim qızlar çoxsu bütün Amerikada, Avropada, bütün bunlar Polşada, bizim hamımız örgənə-örgənə gəldik. Onun hamısının bəhrəsini görmək, qadın liderləri yetişdirmək. Baxın, görün, mənim 200-ə yaxın təşkilatım var regionlarda. Onlardan bir 50-yə yaxın lider qadınım var. Hələ demirəm ki, o bələdiyyələrdə nə qədər lider qadınlar var saysam, sayı hesabı yoxdur. Onların görmək, onları görmək ki, onlar ayaq üstə durublar, onlar bu Azərbaycana doğrudan da güclü təsir, ictimaiyyətdə güclü təsirləri vardı. O böyük şərəfdir. Yəni, bu mənim hüquq müdafiəçisi üçün bundan gözəl bir nəcür deyim özünü təsdiq eləmək yoxdur. Yəni dövlət səviyyəsində gender bərabərliyi təmin olunur. Bəs biz bir millət olaraq, bir xalq olaraq mentalitetimiz nə dərəcədə gender bərabərliyinə açıqdır? Siz bax çox qeyd edirsiniz regionları, gəzmisiniz, dolaşmısınız. Nələri müşahidə eləmişsiniz? Bizim mentalitetimizdə gender bərabərliyini təmin eləmək üçün nələr çatışmır? Bilirsiniz nə tərəfdir? Məsələn, çox gender bərabərliyi vardır. Amma qadının qərar qəbul etmədə hüququ azdır. Baxın, icra hakimiyyətlərində qadınlar yoxdur. Az təmsil olunur. Bir dənə qadınımız var. Onların müavinləri qadın vardır. Çoxsunda vardır. Amma özünün qərar qəbul etmədə rolu yoxdur. Doğrudan da ombudsmanımız sağ olsun qadındır. Prezident aparatında qadınlar işləyir, çox gözəl də işləyirlər. Bu axır zamanlar mən görürəm, bu partiyalarından işlərini görürəm. Xeyri hökumət təşkilatlarından işlərini görürəm. Amma qadınların komitə Bahar xanım gəlibdir təzə, çox addımları çox xoşuma gəlir. Səbinə xanım ombudsmandır, çox gözəl iş görür. Yəni bu bizim üçün çox təzə bir addımlar idi. Mən sizə deyim ki, spikerimiz maşallah qadın olubdu. Bunlar hamısı yaxşıdır. Amma qərar qəbul etmədə birbaşa qadının rolu yoxdur. Niyə bizim bu qədər mən dünya görmüş bir insanam, çox periodu görmüşəm. Niyə indiyə qədər bizim nazirlərdən qadın yoxdur? Yəni bizim qadın iqtisadiyyatçımız yoxdur. Niyə bizim qadın gözəl həkimimiz yoxdur? Yəni gözəl həkim deyəndə savadlı, idarə etmə bacarığı olan menecer qadınımız yoxdur, vardı. Niyə bunlar, elə sahələr vardı ki, qadınlar kişilərdən yaxşı idarə eləyərlər. Mən sizə deyim, nazirliklərdə. Yəni, niyə qadın naziri olmasın? Bilirsiniz nə tərdi? Mən həmişə bunu demişəm de, indi də deyirəm. Qadın, nə qədər, Allah kişiləri başımızın üstündən əskik eləməsin. Hər bir ailədə, evə kişi gələndə, evin abhavası dəyişir. Amma idarə eləyən evdə qadındır. Böyük məvacib də gətirsə, lap xırda məvacib də gətirsə, o qadın o məvaciblə ailəni idarə eləyir. O məvacibi həmi cehiz yığır, cehizə qoyur, həmi evə xərcləyir, həmi də ailəni dolandırır. Yəni budur. Onun üçün də mən hesab eləyirəm ki, nazirliklərdə qadınlar olsa, onlar daha məhəbbətli,
daha ekonom, daha gözəl idarə eləməyə bacarıq. Nağıl xanım, bəs biz sizi niyə görmədik dövlət aparatında? Ya məsəl üçün millət vəkili, bəlkə səhv eləyərəm, yaxud dövlət aparatında hər hansı bir nazirlikdə Mavin, lap elə bəlkə təkliflər olub ki, Navella Cəfəroğlu hansısa bir sahəyə rəhbərliyi eləsin? Mən sizə deyim də, bilirsiniz nədən, mənim heç vaxt hakimiyyət hərisliyim olmayıbdır. Mən çox azad xanımam. Mənim kənarda olub, kənarda hər şeyi görmək, hər şeyə cavab vermək, dövləti qorumaq daha münasibdir. Yəni, idarədə olsam, bütün o qanunlara tabi olmalıyam. Mən qanuna tabi olan insanam, amma öz sözümü deyən insanam. Hər nazirlikdə o sözünü deyən insanı qəbul edə bilməz. Onun üçün də mənim kənarda olub. Məsələn, biz Avropa Şurasının ekspertləriyik. Mən Səadə Qocamanlı, Səadət Bənən Yarlı. 15 ildir biz ekspertiyik Avropa Şurasında. Həmən o bizim ekspertliyimiz orada Azərbaycana daha vacib idi. Biz azad olduğumuz üçün bizim sözümüzə qulaq asırdılar. Bilirsiniz nə dərdim? Mən də hakimiyyəti tənqid eləyə bilərəm. Amma dövləti sevdiyim üçün, dövlətə məhəbbətim olduğum üçün, dövləti azad gördüyüm üçün, azad istəyirəm görüm, necəm, firavan yaşayış istəyirəm görüm. Onun üçün də mənim üçün dövlətimin qorunmağı daha vacib idi. Onun üçün də bütün beynəlxalq təşkilatlarda, hər yanda biz, mənim üçün Azərbaycan vacib idi. Onu mən deyə bilərdim. Bura gələn Avropa İttifaqının prezidentinə mən dediyim sözləri ki, siz gedin prezidentlə danışın, siz gedin diyaloqa, Azərbaycan hələ dövlətlərdən döyür, biz çox müdrik və doğrudan da yaxşı millətik. Avropada gələn qadın gəldi, üzümdən öpdü ki, mənə hələ indiyə qədər heç kəs bu sözü deməyibdi ki, bilirdilər məni, bilirdilər ki, mən sözümü düz deyən adamam. Yaxşısın, yaxşı, pisi, pis. Navella xanım, bax bu qeyd eləyirsiniz qadınların qərar qəbul etmə məsələsi. Ailədə necə olub? Siz qərar qəbul eləmişsiniz tək başına. Mənim yoldaşım Yahudidir, İsraildədirlər indi onlar. Qərar qəbul etmədə mən qəbul edə bilməsəydim, mən 30 ildə Azərbaycanda olmazdım. Yəni, bilirsiniz nə tərdir? Oğlanlarım da, yoldaşım da İsrailə gedəndə, sözsüz ki, özdə hamısı çox gözəl. Bir oğlum Çilinkor Akademiya Nauqdur, İzraildə, Berşev Üniversitetinin profesorudur. O birisi oğlum riyazətçidir, profesordur. Üçüncü oğlum həkimdir, yoldaşım özü profesordur. Yəni, bilirsiniz nə tərədir? Bunlar onlara dedim ki, mən siz sözsüz ki, mənim canımsız, ürəyimsiz, amma Azərbaycan vətənimdir. Siz öz vətənimizi seçdiniz, mən öz vətənimi seçirəm. Mən bu 30 ildə döyülmüşəm, söylmüşəm, həbsədə düşmüşəm. Yəni, amma həm müxalifət tərəfindən, həm iqtidar tərəfində sevə-sevə qəbul olunmuşam. Onun üçün də mənim üçün ana vətən ən böyük, doğrudan da, indi 80 yaşım vardı mənim, bundan sonra mənə, mən yenə də deyirəm, ordum böyük şeydir, amma mən, bilirsiniz, o vətən sevgisindən böyük, millət sevgisindən böyük. Mən bu Səsən ilində o qədər təbriklər aldım. Hər bir Amerikadan tutmuş Amerikaya gedənlərdir, Avropadan tutmuş uşaqlarımız, hamısı mənə ondan böyük mükafat olarmı? Çünki mən vətənimi seçdim. Hamı bildi ki, məhz iminlə vətəndən ötəri, nə atsandan ötəri, nə heç nədən ötəri. Ancaq vətəni sevdiyim üçün. Navella xanım, deyirsiniz ki, həbsə düşmüşəm. Niyə həbsə düşmüşdünüz ki? Mitinglərə çıxırdım. Mitinglərdə şuarlar deyirdilər. Türməyə salırlar, amma sağ olsunlar, məsələn, bir dəfə, bir günlük düşəndə səfirliklər zəfirdilər, rəhmətli, qanı-qanı rəhmət eləsin Heydər Əliyevə. Heydər Əliyevə deyirdilər, bir gün o qızı tutublar, təzlərindən bıraxdırırlar. Yəni, mən sizə deyim ki, doğrudan da məni hər tərəf hörmət eləyibdir. Söhbətimizin əvvəlində siz bu Şuşanı qeyd elədiniz, yəni əslində vətən müharibəsini qeyd etdiniz. Navella xanım, vətən müharibəsindən sonraki dövrü necə anlada bilərdiniz bir hüquq müdafiəçisi kimi? Bilirsiniz nə tərədir? Bax, birinci biz təşəbbüsdə bulunmuşuq əskərə yardım fondu.
Mən bunu qəzetlərdə də yazmışam, televizorda da çıxış eləmişəm, belə şey televizorlarda, sayt televizorlar. İnternet televizorlar. Bunu mən de, birinci bizim monitoring qrupunun təşəbbüsü olubdu. Müharibə zamanı biz monitoring qrupu iki dənə bülletin, bir dənə bülletin bıraxdıq biz, deməli, dənç əhalinin Gəncədə, dinç əhalini Gəncədə, Tərtərdə, Bərdədə vurulduğunun bütün onların şəkilləri ilə, hər şeyinə ingilis dilinə tərcümə elədik, bütün dünya yaydıq. Bu bizim monitoring qrupunun bu müharibədə işimiz idi. Müharibədən sonra o şəhərləri ki gördük, o bizim cənab prezident bütün bu bölgələrə gidəndə o ölü şəhərləri gördük, onların şəkillərini çəkdik. İkinci bülletenimiz bizim oldu, bizim nə qədər bizə o erməni tərəfdən ziyan olubdur. Onları da ingilis dilinə tərcümə eləyib bütün dünya yaydıq. Yəni bu bizim bu müharibədə olan işimiz idi. Ailələr zəhvurdu. Bilirsiniz nətər, mənim çox, ən çox xoşuma gəldi qadınlarımızın aktivliyi müharibə dövründə. Müharibə dövründə elə insanlar var idi ki, yoldaşları getmişdi müharibəyə, vəziyyətləri çox ağır idi. Sinxronla təşkilatlandırdılar. Pul yığırdılar. Məsələn, zəhvırırdılar. Nə yoxam, bizə yığışırdılar bir yerə. Gənclərdən qadınlar. Həmən o ailələrə, hamısına demirəm, əmə çox ailəyə köməkli elərlər. Müharibədən sonra. Mən bugünləri, mən yenə də deyirəm ki, Ordin çox gözəl şeydir. Mən ordinləri, medalları o şəhid analarına verərdim. Şəhidlərin analarına ki, hələ qəhrəman oğullar yetidiblər. Şəhid onların arvadlarına verərdim o ordinləri ki, onlar böyünləri, mən sizə deyim də, məsələn, mən qadının o qədər güclü olmağını biz orada gördük ki, ana, qadın tabutun altına girib öz yoldaşlarını, öz oğullarını məzara apardılar. Bu idi bizim şərəfli qadınlarımız. Mən ordu medalları onlara verərdim. Çünki müharibədən sonra indi də bizə çoxlu müraciətlər olur ki, məsələn, kimisə yaddan çıxır. Mən istəyərdim ki, qeyri-hökumət təşkilatları, partiyalar var da, bütün regionlarda partiyalar var. Onlar o siyahları tutub, o bütün şahid ailələrini, yaşat hər yerə çatır, sağ olsun, yaxşı işləyirlər. Çünki biz görüşmüşük, asan xidmətlə də sağ olsunlar, bizi dəvət eləmişdilər. Onlar da dedilər ki, biz hər şey kontrol altındadır. Amma hər yerə kontrol eləyə bilmirlər. Bayət onun üçün də bütün bu ictimai təşkilatları, partiyaları qatıb burada, onların bir dənə bankdanlıq deyirlər də, onu tərtib eləsinlər, hansı ucqar kətdə, hansı qazi vardı, hansı şəhid ailəsi vardı, onlara köməkliyi, məsələn, elə məsələlər vardı ki, onları yaşat görə bilmir. Yerli cəmaat görə bilir. Çatdıra da bilmir, yəni çoxdur. Bəli, çoxdur. Onları, məsələn, onlar çatdıra bilsinlər. Bax, bu ictimaiyyətin hamısı müharibədən sonra həmən insanlara qayğı göstərməlidir. Mənim ən böyük arzum odur, hamısı. Nəvəllə xanım, Azərbaycanda da belə bir tendensiya son vaxtlar müşahidə edirik. Son vaxtlar, telefon danışında da bunu mən qeyd elədim. Xüsusilə xanımlar arasında, gənc xanımlar arasında intihar faktları çoxalıb. Hüquq müdafiəçisi olaraq siz bu məsələlərin kökündəsiniz. Nədir problem? Nə üçün gənc insanları biz intihar edən görürük? Nə baş verir əslində? Bilirsiniz, nətər edim. Mən genə də deyirəm ki, bicanəlik. Cəmiyyətin qonşuya bicanəliyi, ailənin, məsələn, qızın nə dərdi vardı ona bicanəliyi, ailədə olan... İndi bu saat hər cəhətlər olur. Məsələn, qızı ərə vermək istəyirlər, ya qızı qoymurlar harasa getsin. Yəni, intihar qadınlar arasında onu deyirəm. Ya əri, yoldaşı onu təhqir eləyir. Bunların hamısı, məsələn, bir dənə epizod gətirəm, Xaçmaz rayonunda olubdur. Biz
qadın zorakılıqla bağlı bu məsələni birinci biz qaldırmışdıq. Sağ olsunlar da o qanun qəbul olundu. Amma onun icrası çox çətinliklə gedir. Xaçmaz rayonunda bir xanımı bir kətdə döyürdülər. Bunlar bizə müraciət elədilər, seminar idi ki, bə biz buna nə edirik? Dedim, nə qədər qadınımız var? Dedilər, çox. Dedim, gedin, o qadının qapısını döyün, kişini çağırın, deyin ki, bir dəfəmdə o qadını əl qaldırsa, səni döyəcəyik. Sözsüz belə bir insident olubdur. Həmən kətdə kəndin adını deməyəcəyim, qadınlar yığışıb, görüblər ki, evdən böyük səs gəlir, qadınlar yığışıb, kişini çağırıblar, döyüblər kişini bütün kəndin qabağında. Ondan sonra o qadınlara, qadınlar idarəçiliyi götürüblər o kətdə öz əlinə, bələdiyyə seçiliblər, o məsələyə onlar baxırdılar. Mən istəyərdim ki, hər bir bələdiyyədə bir dənə qadın otağı olsun. Mən özümdən çıxartmıram bunu, mən Türkiyədə görmüşüm. Dünya təcrübəsində bu var. Bələdiyyə qadın otağı olsun. Qadınlar olsun, hər qadın polisə öz dərdini deyə bilmir. Hər qız öz dərdini polisə deyə bilmir. Amma bələdiyyələrdə qadın otağı olsa, məsələn, hər bir rayonun bələdiyyəsi var da, bir qadın otağı nə böyük şeydir düzəltmək, ictimaiyyətə ora cəlb etmək, qadınlar yığışsınlar, orada dərdlərini danışsınlar, hər bir qadının sözünü eşitsinlər. Yəni, bu intiharlar, yenə də deyirəm, qonşu, hətta qonşu bilir ki, bu ailədə nə vardır, amma müdaxilə eləmir. Özü müdaxilə eləməsə, bələdiyyə getsin desin. Orada o qadın otağından adam gəlsin ora, psixologlar. Mən sizə deyim, intiharlar bilirsiniz nədəndir? Bizdə, məsələn, bütün dünyada hər ailənin ailəvi psixologu vardır. Kimsə, nasam deyilə, bu doğrudan da çox vacib məsələdir. Mən demirəm ki, Azərbaycanda bu tezliklə olacaq. Amma o psixolog, psixologiçski, nəcür sizə deyim də, belə psixologların vacibdir. Hətta müharibədən sonra, həmən o ailələrə psixologlar vacibdir ki, bunlara bu cəmiyyətdə təzdəndən yaşamağı, cəmiyyəti ərsiz qadınlara, cavan qızlar, məsələn, bilirsiniz ki, birinci müharibədə də biz nə qədər oğlan itirdik, ikinci müharibədə də nə qədər insan itirdik. Xanımlar vardı ki, cavan xanımlar ərsiz qaldılar. Bunların hamısının psixologa ehtiyacı vardı. O psixologların işləməsi, böyük bir psixolog mərkəzi düzətmək, psixoloji mərkəz. Həmən, mən niyə deyirəm, bələdiyyələrə müraciət eləyəndə həmən psixologları dəvət eləyib o qadınlarla danışmaq. Navella xanım, təşəkkür edirik və bir daha sizi təbrik edirik. Çox sağ olun. Real TV-də İlarə Əliyev adına Qadın Hüquqları Müdafiə Cəmiyyətinin sədri, tanınmış hüquq müdafiəçisi Navella Cəfəroğlunun profili idi. Salamat qalın.